Salam, hörmətli izləyicilər, tələbələr, müəllimlər, valideynlər. Bugünkü e, mövzunu mən 6-cı sinifin 8-ci ünitetinin yekunlarına dair sumativdən, e, kiçik sumativdən bəhs etmək istəyirəm. Bu sumativin izahını verərkən e, hər bir sualda e, siz pauza verin, öz cavab variantınızı seçin, ondan sonra mənim cavab variantımı dinləyin və öz cavabınızla müqayisə edin. Bu halda siz həm summativi yerinə yetirmiş olarsınız, həm də cavablarınızın düz və ya səhv olmağını yoxlamış olarsınız. Köçürmə halı olmasın deyəm, pauzanı verməyinizi sizdən xahiş etdim ki, siz bu 10 dənə tapşırığın onunu da müəyyən bir ardıcıllıqla yerinə yetirə biləsiniz. Bunu etməkdə məqsədim karantin dövründə tələbələrin böyük əksəriyyətinin summativ əldə etmək imkanının məhdud olmasıdır və internetə çıxışlarının çox zəyif az olmasıdır. Bunun üçün e, belə bir işi görmək niyyətli fikrinə düşdüm və başlayırıq suallarımızın izah bölməsinə. Kiçik e, kiçik summativ, 8-ci summativimizdir. 8-ci bölmənin e, sonluğunda verilmiş summativdir və baxırıq. 1-ci e, sual put in the right order düzgün ardıcıllıqla qoyun. Bizə cümlənin hissələri verilmişdir və biz bunları düzgün ardıcıllıqla qoymalıyıq. Umbrella because Çünki, çətir outside now bayırda indi we need an bizim ehtiyacımız var. It's raining və yağış yağır. Deməli bu 4 hissə. İndi isə pauzanı verin, cavab variantınızı seçin. Demek bizim düzgün cevabımız olur. D varyantı. E, we need. Bunu götürdük birinci. We need an umbrella. Bizim çatıra ihtiyacımız var. Çünkü it's raining outside now. Hal hazırda bayırda yağış yağır. Geçir ikinci testimize. Complete the sentences with the right words. Gözün sözlərlə cümləni tamamlayın. Burda məntiq lazımdır, həm də tərcümə. Əslində məntiqlə çox asan tapacaqsınız, əgər tərcüməni bilirsinizsə. A variantında sözlərin tərcüməsi oksigen və qaz, B variantında işıq, günəş şüası və su, C variantında buz və yağış, D variantında isə e, duman və e, işıq mənasını işlənib. Sözlər işlənibdi. E, bitkilərin böymək üçün nəyə ehtiyacı var? Cavab variantını seçirsiniz. Bizim düzgün cavab variantımız olmalıdır B. Günəş işığını və suya. Deməli, bitkilərin böymək üçün ehtiyacı olan e, günəş işığı və sudu. 3-cü testimizə baxırıq. Choose the right answer. Düzgün cavabı seçin. What do we wear in cold weather? Soyuq havada biz nə geyinirik? Tərcüməni bilirik. Deməli, cevabı da bilirik. cevap variantınızı seçin. Düzgün cevap variantımız dedir. A coat and boots. A palto ve çekmeler. Dördüncü, choose the right answer. Düzgün cevabı seçin. If you heat water to 100 degrees. Buradakı heat sözü isitmək mənasını verir. Heat. Bir dəqiqə. Əgər suyu 100 dərəcə isitsək, nə baş verər? It freezes, donar. It boils, qaynar. It flies, o uçar, buxarlanar və it stops, o dayanar. Nə baş verər? Suyu 100 dərəcədə qızdırdıqda? Əlbəttə ki, qaynar. 5-ci Choose the right question to the given answer. Verilmiş cavaba düzgün sualı seçin. It's cold in winter and hot in summer. Qışda soyuq, yayda istidir. Suallarımıza bir-bir baxaq. What is the weather like today? Bu gün hava necədir? Burada söhbət bu gündən gedir. Bir dəqiqə. Demək, burada hava bu gündən getdiyinə görə biz today işdə də bilməliyik burada. Baş variantımızı çıxırıq. Sonra is it cold in summer? Hey, də soyuqdumu? Bu da düzgün deyil. Cavabımızı əhat etmir. What is cold in summer? Soyuq qışda ə, nə soyuqdur? Bu da düzgün deyil. What What's the climate like here? Burada iqlim necədir? Söhbət ümumilikdə gedir. İqlimi soyuqdur. Deməli, iqlim qışda soyuq, yayda isitdir. Düzgün cavab variantımız oldu. D variantı. Əslində burada sizin üçün gözləməyə bir şans buraxmadım. 6-cıyə baxırıq. Odd went out. Birini seç, e, kənarlaşdırmaq lazımdır. Yəni fərqli olanı seçməliyik. Sizcə hansıdır? cevabınızı seçirsiniz. Düzgün cevap variantımız C. Pollution. Çünkü bunlar reuse, reuse, recycle. Bunlar 3 R'lardı. Ama pollution'a ait değil. Choose the right word. Düzgün sözü seçin. We can't live without it. Biz bunsuz yaşayabilmelik. It's important for men and animals. o insanlar və heyvanlar üçün vacibdir. They breathe it in it. it in. Onlar onunla nəfəs alırlar. Yəni həm insanlar, həm də heyvanlar onunla nəfəs alır. O nədir? Cavab variantınızı seçin. Cavab C-dir. C, eğer. Sonra, choose the right form of adjectives. Sifətlərin düzgün formasını seçin. Deməli, düzfətin düzgün formasını seçmək üçün biz cümlənin ortasındakı bu bağlayıcıya baxırıq. Bir dəqiqə bu bağlayıcı zənb bağlayıcısıdır. Zənb bağlayıcısı müqayisə dərəcəsini göstəricisidir və biz bunu keçmişdik ki, müqayisə dərəcəsində e, sifətlər əgər e, sonu y e, şəklitsi ilə bitirsə, e, şəkilçi qəbul etməlidir, r er şəkilçisi qəbul etməlidir müqayisədə o zaman olur daha sağlam. Məsələn, daha mənasını vermiş olur bu şəkilçi ilə. Bizim düzgün cavabımız onda hansı olacaq? Bəli, C variantı. Healthier. Tərcümədəc cümləmizi: Life is healthier in the village than in the city. Kənddə həyat şəhərdəkindən daha sağlamdır. 9-cu testə baxaq. Choose, should or shouldn't. Ya should yətdə shouldn't seçməliyik. Should gərək mənasını verir. Biz nəyi edə bilərik? Gərək edək, nəyi etməyək? Burda bir-bir yerinə qoyaq, yoxlayaq. We should take care of nature. İkinci də nə qoya bilərik? Should. Bəli şut qoya bilərik. İkincidə people cut down the trees. Şut qoymalıq yoxsa shouldn't? İnsanlar ağacları kəsməlidirlər yoxsa kəsməməlidirlər? Bəli, kəsməməlidirlər. Shouldn't. Üçüncüdə C variantında plants send a lot of smoke into air. Uh, plant burada bitki mənasında yox, zavod mənasında işlənib. Plant sözün iki mənası var. Bilirsiniz ki, bir bitki deməkdir, bir də zavod deməkdir. Əgər burada smoke into air, air havaya qaz buraxır, tüstü buraxır deyiriksə də, onda deməli söhbət zavoddan gedir. Onda nə deyəcəyik? Zavodlar havaya tüstünü buraxmalıdılar yoxsa yox? Buraxmamalıdır. Shouldn't. Və axırıncı D variantını we keep environment clean is. Ətraf mühiti təmiz saxlamalıyıq, yoxsa saxlamamalıyıq? Should. Saxlamalıyıq. Sonra 10-cu testimiz. Write the letters in order. Verilmiş qarışıq hərfləri düzgün ardıcıllıqla yazın. İndi isə pauza verirəm və siz öz cavablar variantlarınızı hazırlayın. Cavab variantlarınızı hazırladınızsa, bir-bir qeyd edək. A variantında olan sözümüz olacaq wood. Yazılışı belədir. W O O D. Wood. İkinci sözümüz İkinci sözümüz qırağa yazıram. Glass. Glass. sonra metal üçüncü C variantında olan sözümüz metal və sonuncu sözümüz oldu paper paper belə testlərimiz bu qədər yəqin ki sizin üçün qalanlıq qalan bir məqam olmadı. Bir də videoların birinin altında ə, tələbələrdən biri xahiş edib tanımadığım bir tələbəki transkripsiyada yazasız sözləri deyərkən bu mümkün deyil. Mən bunu proqramla hazırlayıram. Transkripsiyanı böylə halda hazırlamaq, kitabın üzərinə salmaq o, yəni mümkün deyil bu proqramla hazırlamaq. Sadəcə şifahi nitqdən tutaraq tələffüzlə siz özünüz transkripsiyanı yaza bilərsiniz. Transkripsiya üçün lazım olan müəyyən işarələr var ki, onları əl yazma şəklində bir dəfə paylaşaram. Belə bu dərsimiz bundan ibarətdir. Dinlədiyiniz üçün təşəkkürlər.